Azərbaycanda sosial müavinətlərin məbləğləri müəyyənləşib. Bununla bağlı Prezident İlham Əliyev sosial müavinətlərin məbləğinin artırılması və sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərmanı imzalayıb. 20 yanvar şəhid ailələri üçün Azərbaycan Respublikası prezidentinin təqaüdünün aylıq məbləği 2023-cü il yanvarın 1-dən 600 manat müəyyən edilib. Həmçinin yaşa görə sosial müavinətin məbləği 220 manat. Orqanizmin funksiyalarını 81-100 faiz pozulmasına görə ələlliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 270 manat. Orqanizmin funksiyalarının 61-80 faiz pozulmasına görə ələlliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 220 manat, orqanizmin funksiyalarının 31.60% pozulmasına görə ələlliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 150 manat. Ailə başçısını itirməyə görə sosial müavinətin məbləği 120 manat. 1 yaşınadək uşaq olan az təminatlı ailələrə sosial müavinətin məbləği hər uşaq üçün 100 manat. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün sosial müavinətin məbləği 300 manat. Uşağın anadan olmasına görə sosial müavinətin məbləği 500 manat. Dəfn üçün sosial müavinətin məbləği 500 manat müəyyən edilib.